Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Respublika üzrə pensiyaların sentyabrın 15-də tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulub. Publika az xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Qeyd olunub ki, həmin gün güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyası ödəniləcək.